Zeytun bağları yağı, təbiətimizin sovqatı. Ət yeməsəm doymuram deyənlərdən sizsə bu video sizin üçündür. Ümumiyyətlə, çox ət yemək orqanizmə necə təsir göstərir? Bugünkü videoda bunu araşdırmışam. İnsanların ət yemək arzusunun tarixini hələ də dəqiq bilən yoxdur. Heyvandarlıq sənayesi bəşəriyyətin iştahını təmin eləmək üçün ildə 53 milyard kilogram inək və camış əti istehsal edir. Əziz dostlar, videomuzun bu yerində sizdən bir xahişim olacaq. Mən videoların analitikasına baxanda görürəm ki, videoları izləyənlərin 80% abunə olmayan istifadəçilərdir. Əgər kanalımız, videolarımız sizə maraqlı gəlirsə, o zaman sizdən videonun altındakı abunə ol düyməsini basaraq bütün bildirişləri açmağınızı xahiş edirəm. İstər bağınızda kebab çekin, istər iş arasında fast food yiyin. Fərq eləməz, qırmızı ət həmişə qidalanmamızın əsasını təşkil edir. Bəs hər gün həddən artıq protein qəbul etdiyimizdə orqanizm buna necə reaksiya verir? Qırmızı əti çox yemək, karbohidrat və tərəvəzlərdən uzaqlaşmaq deməkdir. Bir burger sifarişi eləsəniz, pendirdən tutmuş kartof qızartmasına və duza qədər müxtəlif qidalar qəbul edərsiniz. Amma ətdə təkcə protein var. Amerikalı diyetoloqların son açıqlamalarında belə bir məqam var. Onlar ilin ən çox soruşulan suallarını açıqlayıblar. Həmin suallardan biri belədir. Çox ət yemək xərçəng riskini artırır mı? Maraqlı sualdır. Gəlin cavabına birlikdə baxaq. Yediyimiz qırmızı ətin mənbəyi məməli heyvanlardır. Əti qızardarkən çalışırıq ki, yanmasın. Amma unuduruq ki, gür alovda bişirilən ət bağırsaq xərçənginə səbəb olan birləşmələrin istehsalına təkan verir. Yanmış və kömürlənmiş ət parçalarında daha çox kanserogen xüsusiyyətli kimyəvi maddələr var. Xərçəng riskini azaltmaq üçün əti qaynatmaq yaxud buxarda pişirmək lazımdır. Kebab eləyirsinizsə, əti oda çox yaxınlaşdırmamaq və kömürləşməməsi üçün tez-tez çevirmək lazımdır. Ümumdünya Səhiyyə Təşkilatı emal edilmiş ətləri kanserogen kateqoriyasına salıb. Bəs nə qədər ət yesək, bizə ziyanı olacaq? Beynəlxalq Epidemioloji Dərgisində 2019-cu ildə maraqlı bir araşdırmanın nəticələri dərc edildi. Mütəxəssislər bildirdilər ki, hər gün 76 qramdan artıq emal edilmiş yaxud qırmızı ət yemək qalın bağırsaq xərçənginin inkişafını 20% artırır. Daha çox qırmızı ət yemək istəyirsinizsə, çöldə otlayan, təbii bəslənən heyvanların ətindən yiyin. Tərkibində hormon, antibiotik və qoruyucu olan emal edilmiş ətləri nə qədər az yesəniz, o qədər də xərçəngə tutulma riskindən uzaq olarsınız. Bunu da Dünya Xərçəng Araşdırma Mərkəzi 2011-ci ildə aparılan bir araşdırmanın nəticələrini analiz etdikdən sonra açıqlayıb. Mərkəzin həkimləri hələ o vaxt gündə 50 qram emal edilmiş ət yeməyin qalın bağırsaq xərçənginə yoluxma riskini 18% artırdığını deyirdi. Gördüyünüz kimi dondurulmuş və emal edilmiş ətdən uzaq durmaq sağlamlığımızın keşiyində dayanmaq üçün atacağımız növbəti addım olacaq. Bunun yerinə çalışın təzə qırmızı ət yiyin. Təzə qırmızı ətdə bitkilərdə olmayan B12 vitamini var. Bu vitamin kökəlmənin qarşısını alır. Bundan əlavə təzə qırmızı ət kreatin və karnozin baxımından da zəngindir. Bu qidalar əzələ və beynin aktivliyini artırır. Örüşdə otarılan, təmiz havada otlayan inəyin ətində ürək damar sisteminin sağlamlığını qoruyan omega-3 yağları var. Bir daha təkrar edirəm. Otla bəslənən inəklərin əti, taxılla bəslənən inəklərin ətindən daha faydalıdır. Yəqin ki, həyatınızda bir neçə dəfə də olsun eşitmişsiniz ki, filankəs bir oturuma bir quzunu yeyirdi. Onda belə bir maraqlı sual ortaya çıxır. Niyə həmin adam qəfil yıxılıb ölmürdü?
Bolluca ət yiyib tərəvəz yeməyi azaltsanız, üstəlik lifli qidalardan özünüzü məhrum eləsəniz, yalnız bu zaman orqanizminiz zərər görər. Ən birinci fəsad özünü qəbzlikdə göstərər. Yavaş-yavaş böyrəyinizdə daş əmələ gələr. Qırmızı ətin həzm edilməsi üçün ard-arda içilən su isə bədəndə şişkinlik yaradar. Daha bir risk isə ürək xəstəliklərinə yaxalanmaqla bağlıdır. Qırmızı ət çox yemək qanda xolesterol miqdarını artırır. Qan damarlarının xroniki xəstəliyi sayılan aterosklerozun yaranmasına səbəb olur. Bu zaman damarların divarları qalınlaşır və elastikliyini itirir. Nəticədə tromblar yaranır ki, onlar da birbaşa infarkta və ya iflicə gətirib çıxarır. Harvard Xalq Sağlamlıq Məktəbi tərəfindən 2011-ci ildə aparılan bir araşdırma gündə 2 porsiyadan artıq qırmızı ət yiyən kişilərin hər gün 1 porsiyanın təxminən 3-də 1-ni yiyən kişilərə nisbətən iflic olma riskinin 28% daha yüksək olduğunu sübut ediblər. Bundan əlavə, qırmızı ət orqanizm tərəfindən çətin həzm olunan turşular yaradır. Nəticədə bədənimiz xəstəliklər üçün əsl əyləncə meydançasına çevrilir. Bəzi diyetoloqlar isə qırmızı ət çox yeməyin arıqlamağa kömək etdiyi qənaətindədir. Onların fikrincə, yağsız, soyutma bişirilən ət mədədə aclıq sancılarını azaldır. Başqa sözlə, mədəni sıyrılmağa qoymur. Həmçinin iştahı azaldır ki, bu zamanda çox yemək lazım gəlmir. Amma bu tövsiyyə əməl etməzdən qabaq, daimi soyutma ət yeməkdən diskinəcəyinizin ehtimalını da unutmayın. Qırmızı ət dəmir qaynağıdır. Orqanizmdə həddən artıq dəmir yığılmasının Alzheimer xəstəliyi yaratdığı da artıq araşdırmalar nəticəsində sübuta yetirilib. Təbii ki, indi çox ət yemək də asan iş deyil. Onsuz da indi ətin qiyməti ceyran belindədir. Amma ət alarkən pulqabınızdan çox orqanizminizə ziyan gələcəyi haqqında düşünsəniz daha yaxşı olar. Çünki bizə sağlamlığımız haqqında ən doğrusunu vücudumuz deyir. Çalışın, birinci onu dinleyin, iştahınızı yox. İzlədiyiniz üçün təşəkkürlər.